Boşkan bir məsələ də maraqlandırır. Azərbaycan ictimai-siyasi həyatında hətta belə stajlı insanlar da deyirlər ki, nə gözlürdü, seçki elə belə olmalı idi da. Yəni, indiki hakimiyyət zaten başqa cür seçki keçirdə bilmir. Seçki elə belə olacaqdı və bir neçə gündən sonra da unudulub gedəcək və Azərbaycanın devlet həyatında o qədər də görünməyəcək izləri. Belə hesab edirsiniz, yoxsa fərqli düşünürsünüz? Yəni birinci hissəyindən razıyam, ikinci hissəyindən biraz fərqli düşünürəm. Yəni Aygün xanım, o sözü biz də eşidirik. Biz seçki saxtakarlığını ifşa edirik. Namizədlərimizlə, namizədlərimizin müşahidəçiləri ilə, səlahiyyətli nümayəndələrimizlə, mərkəzi seçki qərargahımızla, bütün partiya üzvlərimizin fəaliyyəti ilə ifşa edirik bu saxtakarlıqları. Və görürsən, bütün bu müddətdə əlini ağdan qarıya vurmayan, ancaq şəbəkədə fəallıq göstərən birisi ya biriləri qalxıb deyirlər, bəs siz bilmirdiniz ki, seçki belə olacaq. Sizin kimi təcrübəli siyasətçi filan bilmirdiniz, seçki belə olacaq. Belə bilmirsən ki, güləsən bunlara, yoxsa nə deyəsən. Azərbaycanda seçkilərin saxtakarlığını bilməyən yoxdur. Onu Azərbaycan heç siyasətlə maraqlanmayan vətəndaşları da bilir. Təcrübəli siyasətçilər də aydın məsələdir ki, bilir. Üstəlik də ki, Azərbaycanda seçkilərdə Müsavat Partiyası qədər haqları oğurlanan ikinci bir partiya yoxdur. 1995-ci ilin parlament seçkisində bizi seçkiyə buraxmadılar. 2000-ci ilin parlament seçkilərində Müsavat Partiyası proporsional siyah üzrə seçkilərdə qalib gəldi. Bizdən bir nəfər də parlamentdə buraxılmadı. 2003-cü ildə prezident seçkilərində qalib gəldik. Bu qələbəmizi tanımadılar. Və mən hələ o biri seçkiləri demirəm. Ondan əvvəlki, ondan sonraki sayıs hesabsız seçkilərdə Müsavat Partiyasına o qədər haqsızlıq edilib, o qədər bizim hüququmuz uğurlanıb ki, və bizə, müsavatçılara durub demək ki, bəs siz bilmirdiniz ki, ölkədə seçkilər belə keçirilir. Bunu ya nə bilim, valla bir ağır sözlə demək istəmirəm, ancaq deyənlər vardır, bu cür danışanlar var, özləri bilərlər. Bu baxımdan təbii ki, hamımız bilirik seçki saxtalaşdırılır. Amma alternativ nədir? Bunu da mən o vaxt sizdən söhbətdə və başqa televizyonlarda söhbətlərdə səsləndirdim. Seçkidə iştirakın alternativi nədir? Oturub şəbəkədə bəzən cəsarətli, bəzən orta cəsarətli yazılar yazırlar. Budur. Hərdən bir işi var da, seçkiyə girmək. Hərdən bir televizyonlar, internet televizyonları əsasən dəvət edirlər söhbətlərə, müsahibələrə. O söhbətlərdə iştirak eləmək, orada düşündüklərini demək. Budur siyasi fəaliyyət. Bununla bitirmir, bu təbii ki, önəmlidir. Televizyonlar da önəmlidir, şəbəkə də önəmlidir, ancaq bununla bitmir axı. Və seçkidə iştirak edib vəziyyəti dəyişdirə bilmədik biz, bəli. Amma seçkidə iştirak eləməyənlər nəyi dəyişdirər? Biz heç olmasa seçkilərdə saxtakarlığı ifşa elədik. Yəni təsəvvür edin ki, Müsavat Partiyası olmasaydı, bir neçə müstəqil namizədlər var ki, doğrudan da ciddi mübarizə aparıblar. Bir sıra partiyaların hərəsindən bir ya iki nəfər seçki kampaniyasında kifayət qədər ciddi iştirak eləməyə çalışıblar. Yəni bu iştirak eləyənlər o saxtakarlığı ifşa eləməsəydilər, bu faktlar haradan ortaya çıxacaqdı? Kim istəyir, götürsün Müsavat Partiyasının iştirak elədiyi 24 dairəni, bir neçə müstəqilin iştirak elədiyi bir, tutaq ki, bir 7-8 dairə olar ondan çox, 7-8 dairəni və bir 5 partiyada götürək ki, onlar da birinci, ikinci şəxsləri ilə nəyisə eləməyə çalışıblar, onları olsun bir 35-40 dairə. Bu 40 dairədən kənarda ciddi mübarizə, rəqabət olmayan yerdə hər hansı bir faktor ortaya çıxıbmı? Yox, çıxmayıb. Bu o deməkdir ki, müsavat haqqında danışdığım namizədlər də seçkilərdə iştirak eləməsəydilər, o 80 neçə dairədə olan suskunluq, sakitlik eyni qaydada bu bizim dairələrdə də olacaqdı və bütün ölkədə belə olacaqdı. O halda hakimiyyətin retorikasını təsəvvür eləməyə çalışıram ki. Bilirsiniz, indi elə deyirlər ki, çox sakit keçir, 5-1 narazılıq yox, şikayət yoxdur. Bizim
24 namizədimizin əksəriyyəti artıq şikayət ərizlərini yazıb göndərib və hər gün oxuyuram, deyirlər ki, şikayət yoxdur, narazılıq yoxdur. Və bir məqamı da deyim burada, maraqlı müşahidədir. Çünki hər dəfə sual ortalığa çıxır ki, indiki seçki əvvəlkindən fərqlənir, yoxsa fərqlənmir. Bunu müəyyənləşdirmək biraz iş tələb edir, söhbət etmək tələb edir. Bir maraqlı məqamı qeyd edeyim. İndiyə qədər ki, seçkilərdə, son illərdə məntəqələrdə yuxarıdan deyən rəqəmləri yazırdılar. O rəqəmləri verirdilər müşahidəçilərə, yüz istə. Müşahidəçilər çünki tələb edirdi bizə nəticə verir. Onlar da hakimiyyətin dediyi rəqəmləri, yuxarıdan gələn rəqəmləri yazıb verirdilər müşahidəçilərə. Və eyni rəqəmləri də dairə komissiyasına göndərirdilər. Dairə komissiyaları bəzən görürdü ki, alınmır. İndi bəziləri açıq etiraf edirlər ki, bizə deyilib bu rəqəm olmalıdır. Ancaq bu məntəqələrdə ki, bu rəqəmləri qəbul etsək, bizə deyilən rəqəm alınmayacaq. Ona görə məntəqədəkilər rəqəmləri dəyişmədilər. Və görürsən ki, məntəqələrin rəqəmini dəyişirdilər və sonra da rəsmi rəqəmlər ortaya çıxanda 102% yaranırdı. Qəribə bir vəziyyət yaranırdı ki, adamların əlində məntəqə komissiyasının rəsmi protokolu, amma MSK-nın rəsmi məlumatında həmin məntəqənin nəticəsi başqa göstərilir. Belə gerçəklər ortaya çıxırdı. Bu dəfə məntəqələrdə səsləri saymaqdan imtina ediblər. Hər halda dediyimiz dairələrdə və məntəqələrdə, aradakı müsavatçılar olub, müstəqil namizədlər olub. Əksər yerlərdə səsləri saymaqdan imtina ediblər. Ölkələri qoltuqlarını vurdular, apardılar. Neçə bəzi yerlərdə götürüb apardılar, bəzi yerlərdə hətta seçki qutusunda görüb otaqdan çıxıblar. Bilirlər ki, bizim müşahidəçilər qanunsuz heç bir hərəkət eləməyəcəklər. Eynən 2005 seçkilərdə mən hatırlayıram onu. Deməli, seçki qutusunu qoyublar otağın ortasında, özləri deyiblər ki, səsləri sonra sayacaq, indi saymırıq. Hamı çıxıb gedib, görüblər ki, bizim müşahidə çıxıb getmir, axırda özləri də çıxıb gediblər. Bizim müşahidə çıxıb qalıb orada və deyib ki onlara, mən səhərə qədər buradan çıxmayacağım da, amma axşam saat 12-də mi, neçədə mi, oradakı qarolçu, gözətçi gəlir ki, qardaş, mən evimə getməliyəm, burada hamı gedibdir. Bəs bir dənə sənə görə mən burada qalım, nəminə, belə bir tragikomik situasiyalar yaranır. Rəzalət. Yəni, artıq məntəqələrdə seçkin nəticələrin yazılmasından da imtina edilib bu seçkilərdə. Və bu, ola bilər ki, bu seçkilərin ən fərqli cəhətlərindən biri budur. Artıq səslər heç bir şəkildə sayılmır, hətta saxta şəkildə də sayılıb, hansısa rəqəmlər ortaya qoyulmur. Yəni, seçki məcəl, bunlar bir siz öz yazdığı konstitusiyanı, öz yazdığı məcəlləni pozurlar, kütləvi şəkildə. Mən birini deyim ki, məcəlliyə görə o dairədə və məntəqələrdə səslər sayılıb qutarandan sonra onun rəsmi protokolu hazırlanmalıdır. Həmin rəsmi protokolun bir nüsqəsi məntəqənin divarına, lövhəsinə vurulmalıdır. Qutular dərhal açılmalıdır, sayılmalıdır. Fasiləsiz səs sayılmalıdır. Qaralama olmalıdır, onun dalıca ağlama olmalıdır. Ondan sonra siz dairəyə görə... Siz də maşallah bütün hamısını bilirsiniz. Gözümüzün qabağında olan başqa və, bir yavuş. Və 2 sentyabrda səhər bizim namizədlər, müşahidəçilər məntəqələrə gedirlər. Məntəqələrin bir qismində qapılar bağlı, bir qismin açıqdır. Ancaq lövhədə protokol səhərə qədər yoxdur. Yəni, bütün bunların, bu faktların, onlarla belə məsələlər var ki, bu bir fakt deyilə, hər faktın bir min dənə istiqamətlər, sübutu var. Bunların bir istiqaməti kifayət ki, seçkin nəticələri ləğv edilsin. Bir istiqaməti kifayət. Yəni, bu konstitusiyanı müxalifət yazmayıb, biz yazmamışıq. Bunu siz yazmışsınız da, hakimiyyət nümayəndələri. Bu məcəlləni biz yazmamışıq, bu məcəlliyə bizim çoxlu iradlarımız olub və indi də qalır. Bu məcəlləni siz yazmışsınız, öz yazdığınız məcəlliyə qanunlara əməl edin, heç olmasa, onu da eləmirlər. Yəni, ona görə də cəmiyyət heç nəyi unutmur. Cəmiyyətimiz unutqan deyil, onu deyən şəxslər yanılırlar. Cəmiyyət hər şeyi görür, qeyd alır. Amma əfruz olmaq istəyənlər də var da. 10 milyonluq xalqın içindən, yəni 5000, 6000 məntəqədir, hərəsində tutaq ki, 6 adamdır, bu eləsin 30-40 min adam. Və 30-40 min adamın da arasında bir yarısı da heç deyil bu can fəşanlıq eləyən, hər
şeye, qanunsuzluğa gedən, o bilər sadəcə sub tabi olurlar. Yəni 10 milyonun xalqın içində belələrini tapacaqlar da, hər yerdə tapacaqlar. Və cəmiyyət hər şeyi görür və cəmiyyətin elə seçkiyə gəlməməsinin səbəblərindən də biri hakimiyyətin saxtakarlığıdır və bilirlər ki, hakimiyyət saxtakarlıq edir və cəmiyyətin də dəyişməyə gücü çatmayanda onda imtina eləyir seçkiyə getməkdən. Bəlkə də vətəndaşın amma, ən aqressiv yanaşdığı seçki oldu bu. Yəni insanlar rəsmən seçkiyə getmədilər. Amma o məsələ ictimai konsensusa ehtiyac olan bir məsələdir. Yəni bir elmi araşdırmalarda bir üsul var da, hər hansı bir ideyanın, xüsusən bu ictimai elmlərə aiddir, hər hansı bir ideyanın doğru ya yanlış olduğunu hesablamaq üçün həmin ideyanı axıra qədər çatdırmaq. Və o halda görünür ki, bu ideya uğurlu, düzgün ideyadır, yoxsa yanlışdır. Və burada da seçkilərdə iştirak etməmək. Bunu siyasi partiyalar müzakirə edib, qərar qəbul edir. Ancaq hər bir vətəndaş da düşünsə də, danışmasa da o barədə qərar qəbul edir, seçkiyə getmək ya getməmək. İki xətt var, seçkidə iştirak etmək və seçkidə iştirak etməmək. Hər birini axırıncı həddə qədər aparaq. İştirak etməmək. Əgər 6 milyon nə qədər seçimiz var, onlardan heç biri seçkiyə getməyəcəksə, oradan nə müsbət bir nəticə ortaya çıxa bilər. Bunu qoyuruq kənara. İştirak etmək. Biz də görürük ki, 10%-dən az seçki iştirak edir. Biz ümumiyyətlə son 15 təxminən ildə dediyimiz odur ki, nadir istisnalarla seçkilərdə əhalinin 8-10% iştirak edir, ya etmir. Çox aşağı rəqəm. Və bu dəfə hakimiyyət dolayısıyla ondan bunu etiraf elədi. Saxta rəqəmləri cəmisi 37% elan elədilər. 37%-dən bir qədər çox. Ancaq gerçəkdə 10%-dən də azdır. Və təsəvvür edin ki, 10% yox, seçkinin 80-90% seçkiyə gəlir. O vəziyyəti təsəvvür edirsiniz. 80-90 min seçkinin seçkiyə gəlməsi hakimiyyət üçün, saxtakarlar üçün seçkini saxtlaşdırmağı asanlaşdırır, çətinləşdirir. Təbii ki, çətinləşdirir. Bu qədər bəsit, bu qədər sadə şəkildə iştirak etmək ya etməmək sualının cavabı bəsit elmi üsuldan ortaya gəlir. Və digər tərəfdən də bilirsiniz, iştirak eləməmək çox rahatdır, Ayun Bey. Keçmişdir. Siz özünüzlə seçkidə iştirak elədiyiniz də olubdur, iştirak etmədiyiniz də olubdur. İştirak eləməyəndə etiraf edin ki, rahatsız da, müşahidəç kimi baxırsınız, qəzəblənsəz də, əsəbləşsəz də, özünüz o enerjini sərf eləmirsiniz, o zəhməti, o fədakarlığı göstərmirsiniz,